Tam hörmətli izləyicilər, xoş gördük sizləri. Bu günləri saat 13:30 radələrin 14 kimi rayon istiqamətindən Bakı-Quba Bakıya gələrkən yaşma postunda oradan qeydiyyatda olduğumu, Bakıda qeydiyyatda olduğumu bildirdim. Və şəxsiyyət vəsiqəmi göstərdim. Mənə bildirdi ki, siz portaldan qeydiyyatdan keçməmişsiniz. Dedim, portaldan qeydiyyatdan keçmək o başqa şeydir. Mən dedim, Bakıda qeydiyyatdayam, Bakıya evimə gedirəm. Bunu dəfələrlə bildirməyimə baxmayaraq, vəsiqəmi aldı apardı. Orada oturub, yəni özündən böyük vəzifəlilərə. Polis serjantı. Mən dəfələrlə bildirdim. Yenidən təzdən qayıtdım posta. Orada baxdım ki, həqiqətən də bunlar Bakıyı qeydiyyatı olanlar buraxmırlar, buraxırlar. Necədir vəziyyət? Baxdım, gördüm ki, hamısını buraxırlar da. Bakı qeydiyyatı olanlar buraxırlar. Qeydiyyatı olmayan, rayon qeydiyyatı olanlar isə həmən o kontinerə yaxınlaşmışlar. Pəncərədən sənədlərini yoxlayırdı, cərimə yazırdı, nə bilim. Mən də qayıtdım, dedim ki, həmən polis əməkdaşına, adı soyadını da bilmirəm. Çünki mən bunu harda xəbər tutdum, mənə cərimə yazılmağı. Artıq yolda nasos satmışdım, orada mesaj gəldi ki, mənə 100 manat cərimə yazılır. Mən orada olanda belə, mən onu bildirdim ki, polis əməkdaşı, mən evimə gedirəm. Qoy gedim, mən nasos satdım, orada saxlayıb mesajımı alacağım. Hər ehtimala qarşı, heç mən jurnalist də deyilim, heç bir şey. Göy qanunsuzluq, neçədən qanunsuzluq baş verir. Mən orada mesaj göndərdim və mənə cavab gəldi. 14:47-də mənə cavab gəldi ki, sizə 2 saat müddətinə icazə verilir. Ondan sonra polis əməkdaşından vəsiqəmi alıb, neçə dəfə bildirdikdən sonra mən Bakı qeydiyyatıyam, yoxla gidəm, bax gidəm, mən orada yaşayıram. Mənə deyirsən, qanunsuzluq eləmsən, nə bilim şey. Deyirəm, ay qardaş, mən evimə gedirəm, mən Bakı sakiniyəm. Yolda gələrkən bir də mənə mesaj gəlir ki, asan paydan ki, siz 100 manat cərimə olundunuz. Bu nə dərəcədə doğrudur, mən başa düşmürəm. Mən SMS də ala-ala yenə cərimələrim. Belə şey olar. Xahiş edirəm, bu qanunsuzluqlara son qoyulsun. Böyük artıq belə yaşamaq olmur. Yəni, hərə gedirsən, şiddə, təzi, polis görəndə artıq mən qorxuram. Mən təhlükə yaxınlaşdıq. Artıq təhlükədir. Polis yaxınlaşır, təhlükədir. Biz neyiniyə? Hara gedirik? Çıxar gedirik bu ölkədən. Hara gedirik? Sərhədlər də bağlı. Xahiş edirəm, bu barədə osu da vəkilimlə danışacağım. Bunu məhkəməyə müraciət edəcəm. Mən heç bir imkanım yoxdur mən o cərimə ödəməyə. Mən əksinə mən öz övladımı belə autizm xəstəsi olur. Mən onu pensiyaya çıxarda bilmirəm. Mən indi ona pul ödəyirəm, təzdən bir də cərimə də ödəməliyəm. Oldu dostlar, sağ olun. Yəni, gördüyünüz kimi, heç bir halda, heç bir şey etməyə insana cərimə yazırlar, insanı suçlayırlar, günahkar çıxartmağa çalışırlar. Bu nə qədər davam edəcək belə hallar? Sağ olun.